Ağsuda həmkəndlisini odlu silahla hədələyən şəxs saxlanılıb. Ağsu rayonu Nuran kənd sakini Mahir Nəcəfov Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə və Ağsu rayonu polis şöbəsinə müraciət edərək həmkəndlisi Zaur Heydərov tərəfindən odlu silahla ölümlə hədələndiyini bildirib. Ağsu rayonu polis şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Zaur Heydərov saxlanılıb və ona məxsus fərdi yaşayış evinə baxış keçirilən zaman müvafiq sənədləri olmayan ov silahı və 5 ədəd patron aşkar edilərək götürülüb. Faktla bağlı Ağsu rayonu polis şöbəsində araşdırma aparılır.